Hələ bir saat qoy ki bizim məclisimiz başlayıb. İstər istəməz mən çox çörək halları yadınıza salmaq istəyirəm. Tam sakitlik olsun, uşaqlar özü də bizi dinləsin, xahiş edirik. Beş-altı il bundan əvvəl keçmiş ustadların hamısını Allah rəhmət eləsin. Kəlbəcərdə Dədə Şəmşirin qonağı idim. Məclisimiz o qədər mənalı, məzmunlu, gözəl keçirdi ki, mən də həmən gün ayrılıb gəlməli idim. 10 gün idi Kəlbəcərdə idim. Rəhmətli Şəmşir kişi köyrələ-köyrələ dedi, Zəlim xan, getmədən olar, bircə gün gəmə qal, yandırdıq, yaxdıq birbirimizi, bir gün gəmə qal. Bu kişi sözü o qədər həsrətlə, yanğı ilə dedi ki, mən belə qanırıldım çiğnimin üstündə, geriyə sarı boylandım, bədahətən gələn şehri deyir ki, su içmişəm bulağından dağların, bulaq olub süzülməmiş, getmərəm. Yazın xeyli həsrətini çəkmişəm, intizardan üzülməmiş, getmərəm. Vurulmuşam şimşəklərin oyununa, sığınmışam çəmənlərin qoynuna, misralarım çiçəklərin boynuna, muncuq kimi düzülməmiş, getmərəm. Gözüm qalıb naxışında, zehində, daranmışam küləyində, mehində, qoy istanım yağışında, şehində, dolusunda əzilməmiş, getmərəm. Aran anam, yaylaq bacım, dar atam, gərək hər gün qanad açam, tağ atam, şehrim olub düzəl əzzət, dağa tam, bu yerlərə yazılmamış, getmərəm. O qalmaqla bir həftə gənə qaldım, dünən mən ağız tapıya çıxmalıydım, Fərhad qardaşımın xəbəri gəldi ki, tərpənməsin, əllər yuxarı, mən dünən getmədim, qaldım, amma bu məclisi ki, belə görürəm, deyəsən, bu axşam da qalası olacaq. Mənim əzizlərim, Fərhadın dostları, qohumları, qardaşları, sevimli musiqiçi əzizlərimiz, ustad, xanlar qardaşım, sevimli aydın qardaşım, bu məclisə bəzək olan, yaraşıq olan əzizlərimiz, bugün famil elə başladı ki, istər-istəməz birinci, bilmirəm hansı duyğu idi mənim yadıma, istər-istəməz birinci Zabula qabala gözümün qabağına gəldi və çox müqəddəs duyğular yaşadım. Unumuz, qurbağımız, dənimiz, dəyirmanımız, axcamız, boxcamız, xonumuz, xonçamız, gülümüz, gülüstanımız, dünənimiz, sabahımız, keçmişimiz, gələcəyimiz hamısı gözümün qabağından gəldi keçdi. Sən də yamansan, ha, şair olmaqdır. Əgər biz istəyirik ki, xalqımızı xoşbəxt eləyək, əgər biz istəyirik ki, Azərbaycan xalqının həm dünənində, həm sabahına layiq olan şəxsiyyətləri yetirək, bu cür məclislərin sayını çox eləmək lazımdır. O cür məclislərin ki, orada gürültü yox, parıltı yox, mahiyyət var, sızıltı var, cövhər var, bəzək yox, özəhi var, gözün giləsi var, qəlbin nuru var. Bu mənada mən alqışlayıram bugünkü məclisi, çox tarixi məclisdir. Taleh indi elə gətirib ki, şairdir, aşıqdır, xanəndədir, bunları elə ömrü günü məclislərdə keçir. Amma ehtiraf edirəm ki, bu cür məclislər çox az-az olur. Ona görə mən Fərhada təşəkkür edirəm ki, belə gözəl, yadda qalan bir məclis təşkil edib. Mən yadımdan çıxıb xeyli vaxtdır, 5-6 ildir, bəlkə də 10 ildir, Musanın ad günündə nə vaxtsa iştirak eləmişəm, amma maşallah, bugün eşidirəm ki, artıq 16 yaşdır. Pasportunu alıb, vətəndaş olub. Bala bağır ətidir, övlad insanın ciyər parasıdır. Yaxşı oğul, yaxşı ata, yaxşı qardaş, yaxşı dost, hamısı taleh xoşbəxt idi. Kimə qismət olar, kimə qismət olmaz, o talehinin işidir. Mən istəyirəm, Musa məni eşitsin. Mən universitetdə tələb olanda atama, Allah keçəninizə rəhmət eləsin, atama yazdığım məktubların birində belə bir yer var idi ki, həyatın yolları yayla qış kimi istidir, bürküdür, borandı, qardı. Mənim talehimi, gələcəyimi düşünə-düşünə saçın ağardı. Gözümdə eynək yox, əlimdə əsa, istədiyin qədər sağlamam, sağam, necə saçlarını ağartmışamsa, elə də üzümə ağardacaq.
arzu edirəm ki, Musa, bizim istəhli balamız, Fərhadın, Sərdarın, aqsaqqallarının saçını ağartdığı kimi, o nəslin də, xalqımızın da, məmləkətimizin də üzünü ağartmağa Allah Musaya və hər birinizin balalarınıza, hər birinizin övladlarınıza nəsib eləsin. Onda bugün biz qarşılaşdığımız çətinliklərlə sabah qarşılaşmarıq. Bizim işimizi talih özü həll edəyək. Dünyanın mərkəzi xanların qara sazından başlayır. Dünyanın mərkəzi familin müqəddəs nəfəsindən başlayır. Xətai deyir, bir gün ələ almaz olsam mən sazım, ərşə dirək-dirək qalxar avazım. Dörd şey vardır bir qarındaşa lazım, bir elm, bir kəlam, bir nəfəs, bir saz. Kim ki eşq adamıdır, elmi də, kəlamı da, nəfəsi də, sazı da Allah ona verir. Hansı ondadır, nə istəsən orqanmaq olar. Böyük şairimiz Yunus İmrənin sözü var, deyir ki, canım ərənlər yolu incədən incəymiş, Süleyman yolun kəsən ol bir qarıncaymış. Dörd kitabın mənasını oxudum, hasil etdim, eşqə gəlincə gördüm, ən uzun hecaymış. Bu eşq hamımızın olsun. Bugünkü məclisdə iştirak edən bacılarımızla, yeyələrimizlə, körpə balalarımızla, aqsaqqallarımızla, bütün xalqımızla, sevimli musiqiçilərimizlə, hamımıza can qurban, hədsiz dərəcədə sevindim. Yəqin ki, arada bir mənim qızışmağım da olacaq, onu da saxlayasın oraya.